Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi vətəndaşlara qızılca infeksiyalarına qarşı peyvənd olunmağa çağırır. Ötən ilin aprelindən başlayaraq digər ölkələrdən gətirilən hadisələrlə əlaqəli qızılcaya yoluxma halları Azərbaycanın müxtəlif regionlarında infeksiyanın yerli yayılmasına səbəb olub. Yaranmış epidemioloji vəziyyətin təhlili yolxanların böyük əksəriyyətinin qızılcaya qarşı heç vaxt peyvənd olunmayan və xəstəliyi keçirməyən şəxslərin olduğunu göstərir. Bununla əlaqədar Azərbaycan ərazisində əks epidemiq və profilaktik dəbilərin aparılması davam etdirilir. Belə ki, ölkə ərazisində Səhiyyə Nazirliyi tərəfindən təsdiq olunmuş profilaktik peyvəndlər təqviminə əsasən 10 yaşa qədər uşaqların vaksinasiyası davamlı olaraq həyata keçirilir. Qızılcı infeksiyasından qorunmağın ən effektiv yolunun vaksinasiya olduğunu nəzərə alsaq, Səhiyyə Nazirliyi əhaliyə bir daha müraciət edərək qızılcıya həssas 11-40 yaşlı əhali qrupunun da infeksiyaya qarşı peyvənd olunmağa çağırır. Vaksinasiya üçün yaşayış yerləri üzrə uşaq və böyük əhalisinə ambulator poliklinik ki göstərən tip məsələlərinə müraciət oluna bilər.